Bu videoda sizlərə Quranda haqqında danışılan Yaqub aleyhissalam haqqında bəzi şeyləri bölüşəcəyik. O oğlanları ilə söhbət edirdi. Yaqub aleyhissalamın böyük oğulları atalarının Yusufu ağlından çıxartmadığı və hələ də yas saxladığı üçün üzüntülü idilər. Yusufu ağlından çıxartmayacaqsan, Allaha and olsun ki, sən Yusuf deyə-deyə xəstələnib əldən düşəcək ya da öləcəksən. Ona bu vəziyyətlə barışmağını bildirirdilər. Və bu sözlərə cavab olaraq Yaqub aleyhissalam belə deyir: Qala innəmə əşku bəsi və xuzni iləllah. Mən dərd-qəmimi yalnız Allaha açıb söyləyirəm. Bunlar çox dərin mənalı sözlərdir. Kədər bizim hər birimizin həyatının müəyyən bir hissəsində mövcud olur. Hər birimizin müəyyən bir dərdi olur və dərdlərimizi, kədərimizi kiminləsə bölüşmək istəyirik. Bütün bunları dostlarımızla bölüşməyin faydası olur. Ətrafımızdakı müdrik insanlarla bölüşmək faydalı olur. Çünki halımızı başa düşürlər. Və bəzən biz bəzi problemlərimizi valideynlərimizə, yaxın dostlarımıza, müəllimimizə danışırıq. Hər bir insanın özünə məxsus problemləri olur. Kimilərinin evliliklərində, ailələrində problemləri var. Kimilərinin qardaşları, bacıları, qohumları ilə bağlı problemləri olur. Kimilərinin övladları ilə və ya valideynləri ilə bağlı problemləri olur. Əslində bu ayədə Yaqub aleyhissalam vasitəsilə bəzi gerçək həqiqətlər ortaya çıxarılır. Düzdür, biz bir-birimizlə təsəlli tapırıq. Ancaq dərdini danışdığın kəslər heç bir zaman o dərdini tam mənası ilə başa düşməyəcək, anlamayacaqlar. Və sən də həmçinin digərlərinin dərdini başa düşməyəcəksən. Yaşadığınız dərdin həqiqətən nə olduğunu, nə qədər ağır olduğunu ancaq siz hiss edə, siz anlaya bilərsiniz. İnsanlar öz dərdlərini başqalarının dərdi ilə müqayisə etməyə çalışırlar. Ya da dərdini dinləyənlər sənin problemini başqasının probleminə oxşadıb təsəlli verməyə çalışırlar. Ancaq hər vəziyyət unikaldır, özünə məxsusdur. Hər qəlb özünə məxsusdur. Hər dərd də özünə məxsusdur. Və çəkdiyin dərdi anlaya bilən tək varlıq isə Allah Təaladır. Ayədəki innəmə sözü çox önəmlidir. Çünki ilk olaraq başa düşməlisən ki, nələr yaşadığını həqiqətən biləcək və heç kimin başa düşməyəcəyi qədər, hətta sənin ən yaxın dostlarının belə başa düşməyəcəyi qədər sənin dərdini anlayacaq tək varlıq, aləmlərin Rəbbi olan Allahdır. Və ayənin ikinci hissəsində Yaqub aleyhissalam deyir ki, Allahdan nazil olan vəhy sayəsində sizin bilmədiklərinizi bilirəm. Bu, Allah Təalaya güvənmənin ən əsas məqamlarından biridir. Allahın heç kimsənin anlamayacağı qədər sizi anladığını bilin və heç kimsənin hiss edə bilməyəcəyi qədər sizi hiss etdiyini bilin. Heç kimin başa düşməyəcəyi qədər halınızı anlayır. Ona görə də ilk olaraq şikayətlərinizi və kədərinizi Allaha deməlisiniz. Allahım, sən bilirsən nələr çəkirəm. Dərdimi sənə deyirəm. Dərdinizi, problemlərinizi Allaha açın, danışın, içinizdəkiləri deyin ona. Sizi sıxan nə varsa və ağlayın. Bəzən insanlar yaxınlarını itirirlər və təbii olaraq ailələrində itkilər olanda ağlayırlar. Ətrafdakılar isə bu insanlara ağlamamalısan, səbirli olmalısan deyirlər. Və yaxud xoşbəxt olmalısan, övladın cənnətdədir kimi sözlər deyirlər. Düzdür, biz övladımız cənnətdə olduğu üçün sevinməliyik. Amma biz də insanıq və ağlamağımız normaldır. Kədərli olmaqda da problem yoxdur. Əgər bir peyğəmbər illərlə kədərli ola bilirsə, bunun öhdəsindən gələ bilmirsə, və oğlanları bəsdir bu qədər özünü üzdün deyəcək vəziyyətə gəlirlərsə, demək ki, bu normaldır, bu təbiidir. Yaqub aleyhissalam da, mən yalnız Rəbbim üçün ağlayıram, sizi narahat edən nədir, bu mənimlə Rəbbim arasındadır, deyirmişcəsinə oğullarına cavab verir. Allah bu gözəl duyğunu, kədəri əsirgəmədi. Kədərli olduğunuzda ağlaya bilərsiniz, bu sizin üçün önəmli bir şeydir. Allah sizin haqqınızda əsla pis düşünməz. Həmçinin Allah sizin səbirli olmamağınızı da düşünməz. Allah bizləri robot olaraq yaratmadı, duyğuları olan varlıq kimi yaratdı və hətta peyğəmbərlər belə bu duyğulara sahib idilər. Bu duyğular Quranda bariz şəkildə təsdiqlənir. Buna görə də biz bu halları inkar edə bilmərik. Bu duyğu Allahın bizə verdiyi bir hədiyyədir və buna görə də ağlaya bilirik. Sizi həqiqətən sevən biri ilə qarşılaşdığınız zaman və onlara dərdinizi danışanda, problemləriniz haqqında danışmağa başlayanda özünüzü idarə edə bilmərsiniz və ağlamağa başlayarsınız. Və bu normaldır. Və Allah üçün də onun qarşısında ağlamağınızda bir problem yoxdur. Şikayətlərinizi Allaha deməyiniz də problem deyil. Sıxıntılarınızı ona danışmaqda problem yoxdur. Və bu, sizə heç kimin verə bilməyəcəyi rahatlığı verəcək. Allah Təala bizə kədərli anlarımızda rahatlıq versin. Bizi duyğularımızı gizlətməkdən və başqalarının duyğularını ifadə etməsinin qarşısını almaqdan qorusun. Amin.